Yenə də türlü xil mahrazlik kəsirlərini qoşuş və ayrışını görüb çıxanız. Bu yerdə həm sonlu kəsirlərini qoşuş və ayrış kəbi alıb varladı. Məsələn, 7 taqsım 12 qoşu, 5 taqsım 18 qəndi qoşularda. Bunların qoşu üçün biz umumi mahraz tapardık. Umumi mahraz 12 və 18 gə bölünədikən son buluş gerək. Məsələn, 36. Məhraz bulanır. 36-nın hasıl qoşu üçün birinci kəsirinin surat və məhrazını biz 3-ə köpəytirəmiz. Köpəytirə 3. İkinci kəsirinin surat və məhrazını isə 2-yə köpəytirəmiz. Şunda 21 bölü 36 10 bölü 36 deyin. 10 qoşu 21, 31, bunu 36. Mənə şunu deyək üçün, yol bilən biz sonlu kəsirlərini qoş gəlindik. Algebra kəsirlərini qoşdu, həm qoduş yol bilən qoranız. Mənə bu ikinci misalını görəydik. Yolda məhrəzələrə etibar verin. A kvadrat köpəytürü B. Köpəytürü var. İkinci məhrəz, A köpəytürü B kvadrat. Umumi məhrəzini qoydakıca tapamız. A kvadrat A. Biz bu köpəytürçülərini kətta dərəcələr olamız. Yəni, A kvadrat. Kətta dərəcəsi A kvadrat. B də B, B kvadrat. Kətta dərəcəsi 2. Demək, B kvadrat. A kvadrat, B kvadrat. Bu iki təkəsir üçün umumi məhrəz bulanlar. Yəni, qəndi qəlb qoşamız. Umumi məhrəzi kətirəmiz. Bunun üçün, birinci kəsirin surat və məhrəzini B-gə köpəytirəmiz. Köpəytirəm B. Köpəytirəm B. Şunda bir yerdə A kvadrat, B kvadrat fasıl bulan. İkinci kəsirdə A kvadrat, B kvadrat fasıl qılış üçün bunun surat və məhrəzini A-gə köpəytirəmiz. Bu halda biz Qüydəki kəsirlərini qasıl qılamız. 7, B taqsın A kvadrat qoşu B, A kvadrat köpəytürü B kvadrat qoşu 5A bölüm A kvadrat B kvadrat. Ənə yəndə bir xil məhrəzli kəsirlərini qasıl qıldik. Şü səbəbli, bir yerdə suratlı suratlı qoşulmadı. 7b qoşu 5a bölüm a kvadrat b kvadrat. Yəni, şu məhraz özgə yazılır. Ona şu kəsirlərinin yığındısı ödəyi, ifadəyi deyil bu. Üçüncü misal. 5 taqsım a kvadrat qoşu 1 taqsım a kub. Yuxarı dərəcəsi, kətə dərəcəsi, a dərəcəsi 3. Şu səbəbli a dərəcəsi 3 umumi məhraz bolar. Birinci kəsirini bu məhrəzi kətiriş üçün onun surat və məhrəzini biz A-gə köpəytirəmiz. Köpəytirə A, köpəytirə A. Bu qalda 5A taqsın A dərəcəsi 3, 1 taqsın A dərəcəsi 3. Yığındırını qasa qılamız. Umumi məhrəz A dərəcəsi 3 buladı və cavab 5A qoşulur, A dərəcəsi 3. Yəni, surat yəqoşuladı, məhrəzi özü yazıladı. Bu, belgin ifadənin qiymətini çünki deyin burada. Törtüncü misal qəm bu, üçüncü misal gə oxşaydı. X minus Y-nin kvadratı A kvadrat. Və A-nın oranda belə X minus Y-i keliyyətdi. A-nın kubu, X minus Y-nin kubu. Və bu düşüyor bəlum, olub varladı. Umumi məhrəz, bunda x minus y-nin kubu buladı. X minus y-nin kubunu hasıl qılış üçün ikinci məhrəzda, birinci kəsirin məhrəzda. Onun surat və məhrəzini x minus y-ki köpəytirəşimiz gerək. O halda, birinci kəsir 5x minus y
бөлүү x минус y'нин кубу. Экинчи кесир эсе өзү. Аны энди кесирлердин махрачлары бир кыл болду. Биз суратына суратка кошабыз. Махрачыны өзүнө жазабыз. Шундай кылып бу жыгынды мага ифадага келип болду. 5-ci misal. Ona bu misal götürəmiz. Görürsüz, A ikinci kəsənin məxrəcində A minus 1, A plus 1-i qaytarılıyordu. Demək, A minus 1 və A plus 1 ifadələr qatlaşıyordu məxrəcilərdə. A minus B'nin katta derecesi birinci kesirin mahracıda, ikinci derecede katlaşı yaptı. A plus B birinci derecede katlaşı yaptı. Demek bana şu ifade her iki de mahracıya umumi mahrac buladı. Kesirlerine umumi mahrac buladı. Birinci kesirin mahracıda bu ifadanı pasal kılış için bunun surat ve mahracını A plus B'ye köpaytırsınız gerekir. A plus B, köpaytırı A plus B. İkinci kəsirinin surat və mahracını A minus B-ə köpaytırışımız gərək. Bir yerdə kvadrat pasıq qılış üçün A minus B-nin kvadratını. Köpaytırı A minus B, köpaytırı A minus B. Yəni kəsirlərini yazıb çıxarmız. A plus B A minus B-nin kvadratı A plus B ayrı B A minus B A minus B-nin kvadratı A plus B. Şunday qılıb bir xil məxrəcli kəsirlərə gəldik. Məxrəcləri bir xil. Bu halda suratından suratını ayıramız. Teng. Şu bilan bir vaxtda suratdakı qovuşlarını açıb çıxarmız. Birinci kəsirin suratı da A kvadrat qoşu A B minus B A минус b квадрат яна қавысларын ашып ифаданы салдырастырамыз. Қавысларын ашсек бұрда минус b a бұрда плюс b квадрат паса қыламыз. A b минус b a bir-birini yoxatadı. Suratda A kvadrat qoşu B kvadrat qaldı. Bu məxrəcinin özünü yazarız. Şunda qədər verilgən ifadənin cavabı quyidagi ifadəyə teng bo'ldi.